Artıq bir il üç aydan çoxdur ki, atamdan heç bir xəbər ala bilmirəm. Bunu Erməni girovluğunda olan Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov CBC-yə açıqlamasında deyib. Bildirib ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri atasından nə məktub, nə də video görüntü təqdim edir. Atamın səhhəti hal-hazırda yəni normaldırmı, özü otura bilirmi, dura bilirmi, hərəkət eləyə bilirmi, danışa bilirmi? Bunu əgər sübut eləmək istəyirlərsə, Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları atamdan mənə bir dəqiqəlik video görüntü gətirsinlər ki, mən atamın öz dilindən eşitdim ki, atamın səhhətində heç bir problem yoxdur. Bir ildən çoxdur atasından məktub almayan Kürdoğlu Əskərov nigarandı. Onu ən çox Dilqəm Əskərovun səhhəti narahat edir. Atasının ona məktub yazmaq istəmədiyinə qəti inanmır. Mən onlara sual verirəm ki, siz nəyə görə atamdan bir aydan bir məktub, üç aydan bir video görüntü bizə təqdim eləməlisiniz? Nəyə görə atamdan bizə məktub və video gətirmirsiniz? Onlar hər zaman mənə şifahi məlumat verirlər ki, güya atam özü məktub və video göndərmək istəmir. Mən buna inanmıram, bu bir yalandır. Dilqəm Əskərovun oğlu məsələ ilə bağlı Avropa Şurasının İnsan Hüquqları üzrə komissarına da müraciət ünvanladıqlarını bildirib. Onun sözlərinə görə, əgər yaxın zamanda atasından məktub və ya video görüntü almazsa, digər beynəlxalq təşkilatlara da müraciət edəcək. Xatırladaq ki, 2014-cü il iyulun 11-də Rusiya vətəndaşı Dilqəm Əskərov və Azərbaycan vətəndaşları Şahbaz Quliyev ilə Həsən Həsanov yaxınlarının məzarlarını ziyarət etmək üçün işğal altında olan Kəlbəcər rayonuna gediblər. Həmin gün Şaplar kəndində Ermənistan silahlı qüvvələri keçirdikləri əməliyyat zamanı Dilqəm Əskərov və Şahbaz Quliyevi Kəlbəcərdə girov götürüblər. Həsən Həsanov isə güllələnərək öldürülüb. Sonralar aidiyyəti dövlət orqanlarının beynəlxalq təşkilatlarla apardığı danışıqlar nəticəsində onun meyiti Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə ermənilərdən alınıb. Dilqəm Əskərov və Şahbaz Quliyev isə mənəvi fiziki işgəncələrə məruz qalıblar. İşğal altındakı Dağlıq Qarabağda Ermənistan və separatçı rejim onlar üzərində qanunsuz məhkəmə qurub. Qanunsuz məhkəmənin qərarı ilə Dilqəm Əskərov ömürlü, Şahbaz Quliyev isə 22 il azadlıqdan məhrum edilib. Hər iki Kəlbəcərli girovun azad edilməsi üçün Azərbaycan dövləti və hüquq müdafiəçiləri artıq 5 ilə yaxındır ki, iş aparırlar. Yaqut Tatlıqızı, Ülviyyə Sabirqızı, İsrafil Şahbazlı, CBC.